Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsinə tam kupçalı, iki otaqlı belə bir həyət ev təqdim edəcəm sizlərə. Mərkəzi yola yaxındır. Cümə məscidinə yaxındır. 535 nömrə avtobusa yaxındır. 569 nömrə avtobusa da yaxındır. Mətbəxi ayrıdır gördüyünüz kimi. Burada bir dənə yataq otağı var. Gördüyünüz əşyaların hər biri götürüləcək. Kombi xəttləri çəkilib, sadəcə isitmə sistemi hal-hazırda gördüyünüz kimi belə bir ceyran peşləridir. Burada da hamam otağıdır. Mərkəz yolu bir daha vururum. Yaxındır, iki otaqdır. Gördüyünüz bu əşyalar hamısı götürüləcək. Qiymətə daxil deyil. Qiymət 42 min manat. Alıcıya yerində baxdıqdan sonra cüzi endirim olunacaq. Bu mətbəxdən sonra olan qonaq otağıdır, giriş qapısıdır və çölün göstərim sizlərə. Və bu da həyət hissəsidir. Yəni bu evə aid olan hissəsidir, əl qapısıdır. Yəni burada oturub durma yeri də qalır. Yəni belə təklif bazarda demək olar ki, yoxdur. Bu əşyalar götürüləndən sonra tam geniş bir iki otaqdır. Sonra izlədiyiniz təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.